Koşul memleketi çerçevesinde bizim sədirliyimiz COVID-19 pandemisi ve üst üste düştü. Həmin dövrdə Azərbaycan beynəlxalq arenada da çok fəal rol oynadı bu xəstəliklə mübarizə sahəsində. Biz Koşulma Hərəkatının onlayn zirvə toplantısını təşəbbüsünü irəli sürdük və 2020-ci ilin may ayında onu uğurla keçirdik. Bu Koşulma Hərəkatının üzv dövlətlərinin öz səylərini səfərbər etməsi baxımından ilk tədbir idi pandemi ilə mübarizədə. Bizim təşəbbüsümüz ondan sonra bütün üzv dövlətləri tərəfindən dəstəkləndi ki, biz BMT Baş Assambleyası çərçivəsində görüş keçirək. Yenə də COVID-lə mübarizədə. Bu da 2020-ci ilin dekabr ayında baş verdi. Bizim təşəbbüsümüz təkcə həmrəyliyi gücləndirmək deyil. Biz Ümumdünya Səhiyyə Təşkilatına da öz töhfəmizi verdik, yardımcı olduq. Çünki onlar bizim məlumat bazasından istifadə etməyə başladılar. O ölkələrə qarşı ki, onların humanitar və tibbi ehtiyacları var idi. Bizim yaratdığımız məlumat bazası çox əhəmiyyətli və səmərəli bir vasitə oldu ki, bu pandemiya ilə mübarizə sayəsində və gələcəkdə də mümkün xəstəliklərin müalicəsi ilə bağlı. Biz maliyyə dəstəyi və humanitar yardım göstərdik 80-dən artıq ölkəyə. Bu dönəmdə biz $10 milyon həcmində iyanə etdik və həmin məbləğin yarısı Koşulma Hərəkatının üzv dövlətlərinin ehtiyaclarına yönəldildi.